Mərhum xalq artisti Ramiz Novruzun oğlu Cavidan Novruz atasının xəstəliyi ilə bağlı çox maraqlı və şok hesab ediləcək bir detalı açıqlayıb və o bu barədə Səhər mərkəzi verilişində qonaq olarkən danışıb. Cavidan deyib ki, 3 il əvvəl atası bilmədən oğlunu maşınla vurub. Stop. Bizim genetikamızda xərçəng xəstəliyi heç olmayıb. İlk dəfə peyda oldu. Bunu bir şeylə əlaqələndirirəm. Həkim demişdi ki, bu proses 2019-dan başlayıb. Düşünürəm ki, özünə baxmaqla əlaqəli değildi. Həmin il bir hadisə olmuşdu. Mərdəkanda bağ evimizdə baş vermişdi. Biz yasta idik, oğlum marketə getmək üçün icazə aldı, getdi. O da sevincək qaçaqaça -qaça çıxanda maşın vurdu. Hamımız hayhəşirlə çölə çıxdıq. Gördük ki, maşının sürücüsü Atamdı. Bu da təsadüf idi. Yasa gələndə oğlumun maşınla vurdu. Uşaq yerə yıxıldı. Onu qucağıma götürüb evdəkilərə verdim. Gördüm ki, Atam iki əlini başına qoyub Bizi də yerdə idi. Onu ayağa qaldırıb sakitləşdirməyə çalışdım. Mənə inanın ki, ondan sonra oldu.